Bu filmde biyografik kitaplarda olduğu kimi bütün ömür değil, kahramanımızın hayatının müeyyen illerarası faaliyeti, Azerbaycan sərhət xidmətinə verdiği tövbeler, ölümlə üzzə qaldığı, vətəni hər şeydən üstün tutduğu, sonda qalib sərkərdə kimi hər zaman öndə olduğu məqamlar ışıqlandırılacaq. İlk sərhətçi general Mustafa Nəsirovun özü və taleyinin dəyişməsində mühüm rol oynayan hadisələr və şəxsiyyətlər yer alacaq. Sərhəd fədaisi Mustafa müəllim bizim üçün o zaman onunla birgə xidmət edən zabitlər üçün sözsüz yerə bir xatirə qoyub ki, o heç vaxt bizim yadımızdan çıxan bir insan deyil. Azərbaycan xalq qarşısında xüsusi xidməti, xüsusi mövqeyi olan bir general olub, ən ağır, ən şərəfli yollar keçib. Bugünkü sərhədçilərimiz qabaqki Sovet dövründəki sərhədçilərə nisbətən daha məsul, müqəddəs, sənədli məşğuldur. Çünki onlar öz doğma yurdunun sərhədlərini qoruyorlar. Film Azərbaycanın ilk sərhədçi generalı Mustafa Nəsirovun 100 illik yubileyinə həsr olunur. Mustafa Cəfəroğlu Nəsirov 25 oktyabr 1921-ci ildə qədim Azərbaycan şəhəri olan Dərbənddə anadan olub. Uşaqlıq, gənclik illəri bu qalalar şəhərində keçib. Mustafa Nəsirov xatirələrində yazır ki, hər dəfə bu möhtəşəm abidələr şəhəri Dərbəndə baxanda cəsur babalarımızı gözlərim önünə gətirmişəm. Doğmalarım elə bu şəhərdən də məni müharibəyə yola saldılar. Sonralar da taleyimi hərbi peşəyə bağladım. Mustafa Nəsirov 1942-ci ilin yanvar ayında hərbi xidmətə çağırılıb. Moskva altında döyüşən 194-cü atıcı alayında əsgər kimi xidmətə başlayıb. Böyük vətən müharibəsində onun kimi Azərbaycanın minlərlə oğul və qızları döyüşlərdə vuruşaraq böyük rəşadət və qəhrəmanlıq göstərdilər. 1947-ci ilin fevral ayından Mustafa Nəsirov Frunze şəhərində Daxil İşlər Nazirliyi qoşunlar üzrə qarnizon komendaturasının komendatı olur. Və 1952-ci ilin sentyabrından Azərbaycan və Zaqafqaziya sərhəd dairələrinin qərargahlarında hərbi hazırlıq bölmələrində xidmət edir. Bizə xəbərdar etdilər ki, zabitlərin müşavirəsində polkovnik Mustafa Nəsirov iştirak edəcək. Gəldi, salamlaşdıq, biz qalxdıq, salam verdik, əyləşdik və söhbətə başlanıldı. Və hiss olundu ki, bu müşavirədə təsadüfi iştirak etmir. Azərbaycan xalqı qarşısında xüsusi xidməti, xüsusi mövqeyi olan bir general olub. Çətin şəraitdə xidmət eləyib və böyük nailiyyətlər əldə eləyib. Biz Mustafa Nəsirovla Azərbaycana gəldiyim ilk vaxtlarda tanış olduq. General Nəsirov sərhədə, mən isə hava məkanına cavab deydim. Biz İranla sərhəddə xidmət göstərirdik. O zamanlar qarşı tərəfin kiçik həcmli yük təyyarələri tez-tez Azərbaycanın hava məkanına daxil olurdu. Əvvəllər bu cür hallar Moskvaya məruz olurdu. Lakin Mustafa müəllimlə birlikdə işimizi elə qurduq ki, baş verən hadisələrdən dərhal məlumatlı olur və lazımi tədbirlər görürdük. Beləcə bu fəaliyyətlə bizim ilk tanışlığımız oldu. Mustafa Nəsirov 1962-ci ilin noyabrından 1968-ci ilin oktyabrına qədər Naxçıvan sərhəd dəstəsinə komandanlıq edir. 1968-ci ilin oktyabr ayında Azərbaycan SSR nəzdində Dövlət Təhlükəsizlik Komitəsinin sədri General-Mayor Heydər Əliyevin təşəbbüsü ilə Bakıda SSR Dövlət Təhlükəsizlik Komitəsinin Zaqafqaziya Sərhəd Dairəsinin Hərbi Əməliyyat Şöbəsinin rəis müavini vəzifəsinə təyin edilir. Heydər Əliyevlə də çox yaxın münasibətlər olub. Heydər Əliyev onun inkişafına da öz töhfəsini verib. Bilirsiniz ki, Naxçıvandan o Bakıya gətirilməsinə, general vəzifəsinə təyin olunmasında xüsusi Heydər Əliyevin xidmətləri olub. Heydər Əliyev o görüb, seçib, o profesional idi. O əgərləri görsəydi ki, general Nəsirovun haradaysa möhtəsinə gələ bilməyəcək, əlbəttə onu ora namizədliyini verməzdi. Ну, с помощью
Конечно, Гейдар Алиевич. Milli lider Heydər Əliyevin köməkliyi ilə Mustafa Nəsirova general rütbəsi verildi. Mən düşünürəm ki, o buna layiq idi. Çünki general Nəsirov sərhəd fədaisi idi. Ona tapışırılan bütün tapışırıqları layiqincə yerinə yetirirdi. Onun respublikada böyük nüfuzu var idi. Hər kəs onu tanıyırdı və müsbət fikirlər söylüyürdü. Bir sözlə, o işinin peşəkarı idi. General Mustafa Nəsirov hər zaman qeyd edirdi ki, onun bütün uğurları milli lider Heydər Əliyevin adı ilə bağlıdır. Talim, məni xidmət edərkən bir xidmətdən yüksək qiymətə qalxmağım, bunların hamısı bizim ümumilli liderimiz Heydər Əliyevoğlunun köməyi və qayğı keçlişi ilə keçib. Mustafa Nəsirov təpədən dırnağa hərbiçi idi, general idi, sərkərdə idi. Ailəsinə, övladlarına çox bağlı idi. Həyat yoldaşı Xavər xanım xatirələrində qeyd edirdi ki, ömrünün 60 ildən çoxunu bir yerdə keçirmiş Mustafa Nəsirov vətənə necə zabit idisə mənə də sədaqətli, vəfalı ömür gün yoldaşı idi. 1987-ci ildə müharibə və əmək veteranlarının Azərbaycan Respublikası təşkilatı yarananda hələ general Nəsirov xidmətdə idi. Lakin yeni yaranmaqda olan bu təşkilatı da birləşdirmək lazım idi. Bu işin öhdəsindən isə yalnız general Nəsirov gələ bilərdi. Bu təşkilat artıq 35 ilə yaxındır ki, fəaliyyət göstərir. Mənim özümün gəlişim də bu təşkilata onun adı ilə bağlıdır. O vaxtı mən xidmət eləyəndə də məni cəlb edirdi ki, gəlsən bu təşkilata kömək elə. Он положил начало этой организации. O, bu təşkilatın əsasını qoydu. 80-ci illərin sonlarında 2-ci Dünya müharibəsinin veteranlarının sayı çox idi. Mustafa Nəsirov hər kəsi bir araya gətirdi. Onun rəhbərliyi dövründə təşkilat çox aktiv fəaliyyət göstərirdi. Конечно, впервые активно начал работать эта организация. General Mustafa Nəsirov xidməti dövründə bir çox orden və medallara layiq görülüb. Zaqafqaziya və Azərbaycan sərhəd dairələrinin sərhəd qoşunlarının rəisləri tərəfindən fəxri fərmanlar və döş nişanları ilə təltif olunub. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 24 oktyabr 2011-ci il tarixli sərəncamı ilə Mustafa Cəfəroğlu Nəsirov şöhrət ordeni ilə təltif edilib. General Mustafa Nəsirov 85 ilə yaxın mənalı və şərəfli ömür sürüb. Onun yarım əsrdən çoxunu sərhəd qoşunlarına əsirdib. Sərhəd fədaisi olan general Nəsirov 2011-ci il may ayının 27-sində dünyasını dəyişdi. Taleyə elə gətirdi ki, sərhədlərimizin qorunmasında müstəsna xidmətləri olan general şəhidlik zirvəsini fəth etmiş qəhrəmanlarımızın yanında dəfn olundu. O qəhrəmanlar ki, onların davamçıları 2020-ci ildə yeni bir tarix yazdılar. Bu tarixi günləri görmək ömrünün yarıdan çoxunu vətənin qorunmasını həsr edən generalın ən böyük arzusu idi. Mustafa Nəsirov çox istəyirdi ki, Qarabağ məsələsi həllini tapsın. O bu sahədə çox yazırdı, görüşlərdə çıxışlar edirdi. Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Rəşadətli Azərbaycan ordusu Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq işğal altındakı torpaqlarımızı düşmən tapdağından azad etdi. 44 gün davam edən hərbi əməliyyatlar nəticəsində Azərbaycan ordusu işğalçı Ermənistanın 30 il ərzində qurduğu silahlı qüvvələrini darmadağın edərək böyük zəfərə imza atdı. Боевым действием, грамотно внешнеполитическим. Ali Başkomandanın rəhbərliyi ilə ordunun gücü İlham Əliyevin illərdə apardığı uğurlu xarici siyasətin nəticəsidir ki, Azərbaycan ərazi bütövlüyünü təmin etdi. Взять в свои руки. Azərbaycan ordusu, Azərbaycan Ali Başkomandanı 30 il gözlənilən bu qələbəni Azərbaycan xalqına yaşatdı. Bunu Mustafa Nəsirov təəssüf olsun ki, görə bilmədi. Yenə deyirəm, onun ruhu bu günləri şaddır. Vətən müharibəsində Azərbaycan Silahlı Qüvvələrinin bütün birlik və qoşun növləri iştirak edərək böyük zəfərin əldə edilməsinə töhfə verdi. Kaş o, bugünkü bizim bu ordunun, qoşunun büyükü durumunu görəydi, gözünü açaydı. Sonra deyəydi, hə, mən artıq arzuma çatdım. Sərhəd xalq üçün, dövlət üçün, ölkə üçün
müqəddərdir. Kim sərhədi qorumaq istəyir, o xalqı qorumaq istəyir. Sərhədi qorumaq, xalqı qorumaqdır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.